ən böyük arzusu Mübariz İbrahimov kimi şəhid olmaq idi. Hələ hərbi xidmətə getmədən öncə bu arzusunu dəfələrlə dilə gətirmişdi. Arzusuna da çatdı. Şəhid Məhərrəm İbrahimov. Getməmişdən də qabağa, onun istəyən şeylər var, meyxanalar var, çatdakı toylarda deymişdi. Mübariz kimi elə şəhid olacağım, bu elə bir şey, bayaqdan arzusu idi. Vətən müharibəsi başlayanda Məhərrəm də minlərlə vətən övladı kimi döyüşlərə atılır. Suqovuşan istiqamətində gedən ağır döyüşdə isə qəhrəmancasına şəhid olur. Zəhv vurdu, soruşdum, ardasan, dedi, o demək olmur. Yaxşıyam, az onca fikir verin, uşaqlara fikir ver. Hər şey yaxşıdır, qabağa gedirik. Sentyabrın 30-u danışdı, ondan sonra danışa bilməmişim. Bir dənə o sözü işlədi, dedi ki, ana, yaxşıyam, məhsalım. Yoldaşları Məhərrəmin döyüşlərdə düşmənə göz açdırmadığını bildirirlər. Onun bir çox xüsusi əməliyyatlarda iştirak etdiyini və verilən tapşırıqları qüsursuz yerinə yetirdiyini qürurla xatırlayırlar. Çox mərd əskər idi. O döyüşdə belə düşmənə göz açdırmadı. Çox döyüşkən ruhlu, vətənpərvər ruhlu, Suqovuşan istiqamətində fəal şəkildə döyüşlərdə iştirak elədi, bir neçə düşməni məhv elədi və döyüşlər zamanı şəhadətini uzaldı. Qəhrəman şəhid Məhərrəm İbrahimov vətən uğrunda və Suqovuşanın azadlığı uğrunda medalları ilə təltif olunub.